AI ilə hazırlanan bu tarz videolar Instagramda milyonlarla izlənir. Hətta ekranda gördüyünüz bu səhifə toplam 81 videoda 90 mindən çox izləyici toplayıb. Əslində bu videoları hazırlamaq çox rahatdır. Gəlin bu videoları necə hazırlaya bilərik, sizə göstərim. İlk öncə sizə göndərəcəyim master promptu kopyalayırıq. Promptu istəyənlər şərh bölməsinə prompt yazsın, göndərim. Sonra ChatGPT-yə daxil oluruq. Həmin kopyaladığımız promptu yapışdırırıq və ChatGPT-yə göndəririk. ChatGPT avtomatik olaraq bizə 10 video fikri verir. Buradan məsələn mən birinci mövzunu seçib göndərirəm. Avtomatik mənə video promptunu yazır. Həmin promptu kopyalayıram və daxil oluram Flow-a. Flow-da OmniFlash-ı seçin və 10 saniyə olmağına diqqət edin. Sonra həmin promptumuzu buraya yapışdırıb Flow-a göndəririk. Videomuzu avtomatik hazırlamağa başlayır və videomuz da hazırdır, gəlin izləyək. Bu tarz videoları qaçırmamaq üçün səhifəmə abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.